Göyçay rayon Ləkçıplaq kəndinin sakinləri bir neçə rayonu birləşdirən və kənd ərazisindən keçən mərkəzi yolu bağlayaraq yetişdirdikləri məhsulu xarici və paytaxt bazarlarına çıxarmaqla bağlı yaradılmış süni əngəllərə etiraz edirlər. Aksiyada sakinlər rayondan seçilmiş millət vəkilini və rayon icra nümayəndəsi ilə görüş tələb etməsinə baxmayaraq, əraziyə cəlb olunmuş polis qüvvələri aksiyanı dağıtmağa çalışarkən deputat sizin yerinizə pomidor satan deyil tipli ironik cavabla qarşılaşıblar.